Dünyanın salamat adamı azdı. Dünyanın bir babat adamı azdı. Babatın hələ bir adası da var. İlan var. İlanın balası da var. Dünyanın bir özgə bəlası da var. Torpaqdan ruzunu qazanmaq olur. Çoxunu, azını qazanmaq olur. Çörəyə, əkinə, biçinə yol var. İnsandır bir təhər keçinə. Yol var. Dünyanın qarnı qurd adamları ilə, gözü dar, qəlbi xılt adamları ilə yaşamaq çətindir. Valla, çətindir. Sən kömək olmasan Allah, çətindir. İllah, illah doğmaların dönüklüyündə, harın kiçiklərin böyüklüyündə, xəyanət yükündə, minnət yükündə yaşamaq çətindir. Valla, çətindir. Sən kömək olmasan Allah, çətindir. Yamacı, ağacı, dağdağanı ilə, durnası, qırğısı, saxsağanı ilə, havanın soyuğu, bürküləri ilə, çölün ilanları, tülküləri ilə necə var? Bir təhər dil tapmaq olur. İnişdə, yoxuşda yol tapmaq olur. Dünyanın bu yalan adamları ilə, bu tülkü, bu ilan adamları ilə yaşamaq çətindir. Vallah çətindir. Sən kömək olmasan Allah, çətindir. Əl əldən yapışmır. Göz gözə baxmır. Qırmızı sifətlər üz-üzə baxmır. Qapının keşikçi yekə başı ilə, dünyanın qaravaş adamları ilə yaşamaq çətindir. Vallah çətindir. Sən kömək olmasan Allah, çətindir. Çətindir, çətindir.